a və b müsbət ədədlər olarsa, verilən hasilin 18-ə bölünməsindən alınan qalığı tapın. İlk öncə biz ifadəmizi bir az sadələşdirərək, yəni vurbaça xassəli 9a * 12b + 9a * 8 + 3 * 12b + 3 * 8 Biz ifadəmizə baxırıq ki, bu bizə 9la 12-nin hasili 18-ə tam bölünən ədəddir. Yəni 108 AB 18-ə tam bölünür. 9A vur 8, yəni 72A 18-ə tam bölünür. Üstəgəl 36B-nin 18-ə tam bölünməsi də. Bəli, bu da düzdür. Qalır 1 dənə 24-ün 18-ə bölünməsi. Verilən ıı, hasillər, yəni biz hasili taparaq cəm şəklində yazdıq və burada sadəcə sonuncu toplananın 18-ə qalxlı bölündüyünü görürük. Çünki birinci, ikinci və üçüncü toplananlar qalğıqsız bölünür. 24-ün 18-ə bölünməsinə baxsaq 24-ün içərisində 18 1 dəfədir, qalıq isə 6-dır. Doğru cavabımız 6 olacaqdır.